1998-ci il yanvarın 1-də Qazaxın Cəfərli kəndində dünyaya göz açan Nicat uşaqlıqdan mərdliyi qorxmazlığı ilə yaşıdlarından seçilirdi. Hərbçi olmaq istəyi də uşaqlıqdan yaranmışdı. Bu arzusunun arxasınca gedib Cəmşid Naxçıvanski adına hərbi liseyi və Heydər Əliyev adına Azərbaycan Ali Məktəbi bitirdi. Mənim oğlum Nicatın onu 12 yaşı var idi. Dedi ki, hatta mən olsa hərbçi olacağım, yəni başqa sənət seçməyəcəm. Yani öz isteğine de nail oldu, gitti, okudu, hərbçi oldu, hərb yolunda da şehit oldu. Nicat vətən müharibəsinə zabit kimi qoşuldu. Qardaşı onun uğurlarından fəxr və qürurla danışır. 2019-cu ildə əmmi məktəbi bitirib, leytenant rütbəsi aldı və insali hərbisiyə tağım komandir vəzifəsinə təyin olundu. 2020-ci il vətən müharibəsində və 27 sentyabrda başlayan vətən müharibəsində Füzuli istiqamətində döyüşlərə başladı. Müharibənin ilk günlərindən ön cəbhəyə atılan Nicat, Hadrut, Cəbrayıl və Füzuli uğrunda gedən döyüşlərdə qəhrəmanlıq göstərib. Füzuli istiqamətində gedən döyüşlərdə şəhidlik zirvəsinə yüksəlib. 2020-ci il noyabrın 1-də Qazax rayonunun Cəfərli kənd qəbristanlığında canını fəda etdiyi vətən torpağına tapşırılıb. Aldığı torpaqlardan torpaq yığıbdı. Qürurla deyirəm, hər zaman. Çünki bu torpağı Nicat alıbdı. Öz qanından. Hal-hazırda təsəllim, bax bu torpaqdır. Çünki mənim oğlum bu torpaq uğrunda döyüşdü. Balamın qoxusunu bu torpaqdan alıram. Qəhrəmanlığı ilə xalqın qəlbində əbədi yaşayan Nicat Nəsibov şücaətlərinə görə ölümündən sonra vətən uğrunda igidliyə görə Füzuli, Xocavənd, Cəbrayılın azad olunmasına görə medalları ilə təltif edilib. Ədiqə Mustafayeva, Almənbət Nəbiyev, Ruslan Həsənov, ATV Xəbər.